İlkin olarak onu qeyd eləmək lazımdır ki, bizim Xarici İşlər Nazirinin səfəri məhz bizim prezidentlərin Aşqabadda birgə keçirdiyi görüşdən sonra baş verib. Və o görüşə toxunsanız, görək ki, orada İran prezidenti çox yüksək səviyyədə Azərbaycanla İran münasibətlərinin olduğunu qeyd eləmişdi. Hətta prezidentlərin ölkələrə iki tərəfli səfərləri barədə də məlumat vermişdi. Bu baxımdan bu onun göstəricisidir ki, və siz düz qeyd elədiniz, Ukrayna-Rusiya müharibəsi başlayandan sonra dünyada baş verən proseslər mərhələsində İranla Azərbaycanın münasibətləri bugünləri həddindən artıq aktuallaşıb. Və bizim Xarici İşlər Nazirinin səfər çərçivəsində biz görürük ki, əsas məsələlər siz qeyd etdiyiniz kimi iqtisadiyyatdır, kommunikasiyalardır, investisiyalardır və bu sahələr çox vacibdir hər iki tərəf üçün, xüsusi olaraq Azərbaycan üçün. Ona görə ki, İran Azərbaycanın ən böyük quru sərhədi olan qonşusudur, 680 kilometrdir və onun bir hissəsi 44 günlük müharibədən sonra yenidən bərpa olunmuş sərhədlərdir və orada da müəyyən problemlər var idi. Vaxtilə ermənilər oranı işğal altında saxlayanda bizim Arazla bağlı müəyyən ekoloji problemlər yaranmışdı və s. Və bugünləri isə Azərbaycan İranla birgə orada 3 dənə su bəndinin tikintisində, su elektrik stansiyasının tikintisində iştirak edirlər və mən söylediğim bu çox böyük layihələrdir. Üçünü də hesablasaq, haradasa 280 milyon kilovat imkanında olan elektrik stansiyalardır. Bu vacib amildir. Nəzərə alsaq, kommunikasiyalarla bağlı biz bilirik ki, bizim canub-şimal koridorumuzda Azərbaycanın Astara-Reş dəmir yolunun tikintisi ilə bağlı Azərbaycan tərəfi İrana hətta böyük bir kredit də ayırmışdı. Bu da çox vacib elementdir. Ondan əlavə biz bilirik ki, bu yaxınlarda Zəngəzur koridoruna paralel olaraq İran vasitəsindən 40 kilometr ərazidə paralel dəmir yolunun açılması, avtomobil yolunun açılması bu da çox vacibdir. Yəni İran da artıq o Zəngəzur koridoruna bünyə görürsünüz ki, Orta Asiya dövlətləri nə boyda maraq var bizim Zəngəzur koridoruna, Qazaxstandan, Özbəkistandan, Türkmenistandan yüklərin daşınması ilə bağlı. Bu məsələlər vacib elementlərdir. İki tərəfli mal dövrəsinin artmasıdır. İran şirkətlərinin Qarabağda bərpa işlərində iştirak olunması və s. çox geniş palitra mövcuddur və bu üçün hesab edirəm ki, Azərbaycanla İranın arasında əməkdaşlığın inkişafı naminə çox böyük potensial mövcuddur. Bilirsiniz ki, bugünkü görüşdə də bu müzakirə olundu. İran Xarici İşlər Naziri görüşdən sonra jurnalistlərə açıqlama verdi ki, Azərbaycan, İran və Türkiyə Xarici İşlər Nazirləri rəhbərlərinin görüşü planlaşdırılır. İstəyirəm həm İran-Türkiyə münasibətləri, həm də ki, bu görüşün əhəmiyyətindən danışardınız. Bu barədə fikirlərinizi işləyir. Deməli, bugünləri regiona baxsaq, regionun ən böyük güclü oyunçuları İrandır, Türkiyədir və Azərbaycandır. Və bunların arasında həll olunması, düşünəsi, gələcəyi düşünən o qədər məsələlər var ki, belə bir görüşlərin keçirməyə çox böyük ehtiyac mövcuddur. Və hətta təkcə bundan söhbət gedmir, növbəti görüş 3 üstəgəl 3 platforması da İranda keçəcək. Onun Xarici İşlər Nazirliyi səhv eləmirəm. Bəli, və ondan əvvəl ekspertlər görüşü. Və bugünləri İran, Azərbaycan, Türkiyənin görüşün keçirməsi məhz burada yenə də kommunikasiyalara toxuna bilərik. Mən dediyim məhz o Zəngəzur koridoruna paralel olaraq tikilən yollar çox vacib amildir hər üç ölkə üçün. Bugünləri Rusiyanın kommunikasiyalan bağlı müəyyən problemlər yaranır. Amma şərqə çıxışı üçün Zəngəzur koridorundan istifadə eləsək, İran ərazisi üzrə, Türkiyə ərazisi üzrə böyük geniş imkanlar yaranır və bu baxımdan bu görüşdə bu əməkdaşlıq vacibdir. Əlbəttə ki, regionda təhlükəsizlik məsələləri də öz yerini alacaq. Hesab edirəm ki, bu sahələr bu görüşü əhatə eləyəcək. Bir də müzakirə olunan və qeyd olunan məsələlərdən biri də Azərbaycan prezidenti ilə İran prezidentinin görüşü məsələsi idi. Buna bağlı hazırlıq prosesi və bu görüşün əhəmiyyəti sizcə nə ola bilər? Çox güman ki, Xarici İşlər Nazirinin səfərində bu məsələdə müzakirə mövzusu olub. Onu bilirsiniz ki, görüşdə, yüksək səviyyədəki görüşlərdən əvvəl Xarici İşlər Nazirləri bu görüşləri hazırlayırlar. Çox ehtimal ki, biz yaxın gələcəkdə istər Azərbaycan prezidentinin İrana, istər İran prezidentinin Azərbaycana səfərin şahidi olacaq. Və deyim sizə, son 5 ildə 25-ə yaxın yüksək səviyyədə hətta prezidentlərin görüşləri müxtəlif tədbirlərdə olub.
26'ya yaxın birgə biznes forumlar keçirdik. 200'e yaxın müxtəlif nümayəndə heyətinin görüşləri olub. Yəni bizim əlaqələrimiz çox intensivdir və növbəti addım kimi çox böyük ehtimal var ki və buna Aşqabad görüşündə İran prezidenti toxundu. Çox ehtimal ki yüksək səviyyədə Azərbaycan prezidentinin İrana və İran prezidentinin Azərbaycana da səfəri gələcəkdə gözlənilir. Murad bəy, bir də İran-Avropa İttifaqı arasında planlaşdırılan bir danışıqlar var. Ümumiyyətlə, İranın qərb ölkələri üçün əhəmiyyətinin artmasının bir səbəblərini sadalasaq, bu səbəblər nədən ibarət ola bilər? Bilirsiniz, İran çox zəngin ölkədir. Xüsusi olaraq enerji daşıyıcılarına. Biz dünya enerji daşıyıcı bazarına baxsaq, İran dünyada 4-cü yer tutur qaz ehtiyatlarına görə. Baxın, görün, bu boyda qaz ehtiyatı, üzr istəyirəm, 2-ci yer tutur deyəsən. İkinci yer, bu boyda qaz ehtiyatları olan dövlət, bugünləri Avropanın enerji problemlerini nəzərə alsaq, görürük ki, çox maraqlıdır Avropa için. Və bu baxımdan yenə də Azərbaycan burada vacib element ola bilər. Nə üçün? Ona görə ki, vaxtıyla Azərbaycan öz ərazisindən, Türkiyə vasitəsindən müxtəlif enerji daşıyıcıların kommunikasiyalarını Avropanın təmin eləmək üçün yaradıb. Və sabahları İranın qaz ehtiyatlarını Avropa bazarına çalması məsələsi müzakirə olunan zaman Azərbaycanın kommunikasiyaları hazırdır. Hətta belə bir proje də artıq fəaliyyət göstərir. Bilirsiniz ki, Türkmənistan qazı İran swap vasitəsilə Azərbaycandan və Avropaya ötürülür. Amma bu miqdar böyüdür, texniki baxımdan o da imkanlar vermir. Haradasa 1 milyard, 2 milyard kub metr ildə. Amma bunu genişləndirmək üçün və gələcəkdə bilirsiniz ki, İranın üstündə müəyyən sanksiyalar var. O sanksiyalarda yumşalma olsa, əlbəttə ki, İranın enerji daşıyıcılarının Avropaya çatdırılması Avropa üçün bir nömrəli vacib bir məsələdir. Təşəkkür edirik sizə Murad bəy. Minnətdarıq studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınıza görə.